Mayın 10-da Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatında ölkəmizdə səfərdə olan Makedoniya Türk Demokratik Partiyasının sədri, Şimali Makedoniya Məclisinin üzvü Beycan İlyas və partiyanın sədr müavini, Əmək və Sosial Siyasət Nazirinin müavini Ənvər Hüseyn ilə görüş keçirilib. Yeni Azərbaycan Partiyası sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budaqov Azərbaycanla Şimali Makedoniya arasında münasibətlərin inkişafı üçün potensialın olduğunu bildirib. Xüsusilə iqtisadi, ticari, mədəni və turizm sahələrində əlaqələrin daha da genişləndirilməsi üçün geniş imkanlar mövcuddur. Görüşdə eyni zamanda Azərbaycanın inkişafında yeni mərhələnin başlandığı 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycanın öz ərazi bütövlüyünü təmin etdiyi vurğulanıb. Qarşıda dayanan əsas vəzifələrdən biri işğaldan azad olunmuş ərazilərdə bərpa və quruculuq işlərinin həyata keçirilməsidir və bu prosesdə dost ölkələrin şirkətləri də iştirak edir. Görüşdə iştirak edən Yeni Azərbaycan Partiyası sədrinin müavini, Başnazirin müavini Əli Əhmədov, Azərbaycan-Şimali Makedoniya əlaqələri bu əlaqələrin inkişafında partiyaların rolu haqqında fikirlərini bildirib. Makedoniya Türk Demokratik Partiyasının sədri, Şimali Makedoniya Məclisinin üzvü Beycan İlyas Azərbaycana səfər etməkdən məmnunluğunu bildirib. O, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın sürətlə inkişaf etdiyini və ölkənin uğurlarına sevindiyini söyləyib. Bildirib ki, Azərbaycana səfər Makedoniya Türk Demokratik Partiyası ilə Yeni Azərbaycan Partiyası arasında mövcud əlaqələrin və dostluq münasibətlərinin daha da gücləndirilməsi məqsədi daşıyır. Görüşdə qarşılıqlı maraq doğuran məsələlərlə bağlı geniş fikir mübadiləsi aparılıb, sonda qarşılıqlı olaraq hədiyyələr təqdim edilib.